Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Suriya müharibəsində döyüşmüş Sepah polkovniki Həsən Səyyad Xudayari dünən Tehranda evinin qarşısında qətlə yetirilib. Bugün isə İranın Sistan-Bəluçistan əyalətinin Cəluqah mahalında polis qüvvələrinin zabiti öldürülüb. Baş leytinant Vahid Nəzəri Tilano kəndində öz evinin qarşısında naməlum şəxslər tərəfindən güllələnib. İran mediasının məlumatına görə, hücum edən şəxslərin kimliyi barədə dəqiq məlumat yoxdur. Onların şəxsiyyətinin müəyyən edilməsi üçün axtarış əməliyyat tədbirləri başlanılıb.